Azərbaycanın qədim yeməklərindən biri plovdur. Bu gün mən sizə döşəmə plovun öz reseptimi hazırlama qaydasını göstərəcəm. Döşəmə plovu çolopadan hazırlayırlar. Sadəcə olaraq mənim reseptimdə broiler toyuqdan xoşum gəldiyi üçün ondan hazırlayacağım bu gün sizə. İlk növbədə biz düyümüzü islağa qoyuruq. Haradasa saat yarım islağda qalmalıdır. Düyünü islağa qoyandan sonra biz toyuğumuzu bastırma edirik. Toyuğu sadə bastırma edirik. Toyuq bir dənə toyuqdur, bütün toyuq. Ona soğan, tuz, qara istiyor və paprika. Bunun soğanı yaxşıca əzmək lazımdır ki, soğan suyunu bıraxsın və toyuğa soğan dadı geçsin. Toyuğu bastırma elədik və biz toyuğu bastırma eləyəndən sonra saat, bir saat, bir saat yarım toyuq bastırmada qalmalıdır. İlk növbədə bastırmada olan toyuğu soğandan ayırırıq. Bir soğan dibdə olsa, soğan yanacaq. Zürük alta. Biz toyuğumuzu qəşəncənə yığdıq qazanın dibinə. Ondan sonra bastırmada olan soğanı da yığırıq bunun üstünə. Əlavə dad verir ona. Soğanla toyuğu yığdıq qazanımızın altına. Kəriyağını atırıq altına. Və əsas zəfəran. Tüm plovlara əlavə dad verən zəfəran. Bizim plovumuz hazırdır. 2 saat dəmdə qaldı. Döşəmə plovumuz hazırdır, buyurun, müşahidə edə bilərsiniz.